Salam əz məktəbi dostlar və mən izləyən valideynlər. Bugün səhifə 25-də və 26-da olan tapşırıqlar izah edəcəm. Uşaqlar, siz hər gün dərsə gələndə yolda kim dərsə görürsünüz və ya hər hansı bir hadisə ilə qarşılaşırsınız. Bunları xatırlayın, çünki sinifdə müəlliminiz sizə belə bir sual verəcək. Dərsə gələrkən tanıdığımız insanlarla qarşılaşırıq, qonşumuzla qarşılaşırıq və yaxud da hər hansı bir hadisə ilə qarşılaşırıq. İndi gəlin, tapşırıq aya baxaq, mətni oxuyaq, görək mətndə bizdən nə soruşulur. Yolda hadisə. Aha, deməli, mətnimizin adı yolda hadisədir. Nihatla Natiq sinifə daxil olanda artıq ikinci dərs başlamışdı. Gülarə müəllim qaşqabaqlı halda onlardan soruşdu. Niyə dərsə gecikmisiniz? Uşaqlar bir-birinin sözünü kəsə-kəsə danışmağa başladılar. Qoca qadın yeriyə bilmirdi. Hə, onun ayağı burxulmuşdu. Parkda yer buz idi, çox sürüşkən idi. Biz parkda görüşüb məktəbə tərəf gəlirdik. Təcili yardım maşını gəldi, adını xərəyə qoyub apardılar. Hə, biz polisə xəbər verdik, o da təcili yardıma zəng elədi. O birdən sürüşüb yerə yıxıldı. Bizdən qabaqda qoca qadın gedirdi. Biz ona kömək elədik ki, ayağa qalxsın. Gülarə müəllim onların sözünü kəsti. Bir dəqiqə susun, nəfəsinizi dərin. Mən sizin danışığınızdan heç nə başa düşmədim. Deməli, uşaqlar, mətnimizin adı yolda hadisədir və uşaqlar başlarına yolda gələn hadisəni danışırlar. Yəni, deməli, kimsə qoca qadın yıxılıb, onlar ona kömək eləmək istəyiblər, ona görə dərsə gecikiblər. Baxaq söz boxçasına, qaşqabaqlı. Qaşqabaqlı nə deməkdir? Yəni, bir bağlıca əsəbi deyək, üzündən, gözündən narazıçılıq ifadəsi yağan insan, yəni qaşqabaqlı insan deyirik bu insanlara. Burxulma, yəni ayaq getdiyimiz yerdə bir anda burxulur və yıxılırıq. Yəni zədələnmək deməkdir burxulma. Orada qoca qadının ayağı zədələnir, uşaqlar da tez ona yardım eləmək istəyirlər. Xərək. Xərək uşaqlar, deməli, İnsanların başına bir hadisə gəldiyi zaman, yol qəzası baş verdiyi zaman, fərq yoxdur. Hər hansı bir bədbəxt hadisə baş verdiyi zaman həkimlər xəstəni həmin xərəyin üzərinə qoyub daşıyırlar. Yəni, yaralını daşımaq üçün bir qurğu deyək. Nəfəsini dərmək. Nəfəsini dərmək o deməkdir ki, müəllim burada nə deyirdi? Nəfəsinizi dərin. Yəni, dərindən bir nəfəs alın, rahat nəfəs alın, ondan sonra danışarsınız. Sizin başa düşmürəm. Sözünü kəsmək. Sözünü kəsmək o deməkdir ki, kimsə dayanmadan danışır və qarşısındakı insan da onu susturmağa çalışır. Tapşırıq B. Mətni hansı cümlə ilə tamamlamaq olar? Aha, çox ətraflıdan danışırdınız, hadisələri ardıcılıqla danışın, siz dərsə hazır deyilsiniz. Uşaqlar, hər halda siz burada mən oxuduqca gördünüz ki, nələrinsə yeri dəyişikdir, hansısa cümlələrin yeri dəyişikdir. Əvvəldə gəlməli olan cümlə sonunda gəlib, ortada gəlməli olan cümlə axırda gəlib və s. Deməli, müəllim öz sözünü necə qurtara bilərdi? Hadisələri ardıcılıqla danışın. Çünki uşaqlar orada ardıcılıqla danışmırdılar. Biri deyirdi, polisə xəbər verdi, biri əvvələ deyir, təcili yardım maşını gəldi. Yəni, bu şəkildə qarışıq danışırdılar. Necə danışmaq lazımdır? Danışarkən hadisələri ardıcıl şəkildə nəql eləmək lazımdır. Nəql etmək danışmaq deməkdir. Müəyyən bir mövzuda danışarkən həmin mövzudan kənara çıxmaq olmaz. İndi isə gəlin biz tapşırıq C-yə baxaq. Burada deyir ki, Nihatla Natiqin başına gələn hadisələri ardıcılıqla
nəql edin. Sizcə burada ardıcıllıq necə olacaq uşaqlar? Mən birinci cümləni deyəcəm ardıcıllıqda. Siz isə özünüz digər cümlələri sırayla deyəcəksiniz. Burada cümlə başlayıb qoca qadın yeriyə bilmirdi sözü ilə. Hə, onun ayağı burxulmuşdu. Əlbəttə ki, uşaqların başına gələn hadisənin ardıcıllığı belə deyil. Uşaqlar əvvəlcə nə deməli idilər? Deməli idilər ki, biz parkda görüşüb məktəbə tərəf gəlirdik. Parkda yer buz idi. Çox sürüşkən idi. Bizdən qabaqda qoca qadın gedirdi. Qoca qadın yeriyə bilmirdi. Deməli, o birdən sürüşüb yerə yıxıldı. Biz ona kömək elədik ki, ayağa qalxsın. Hə, onun ayağı burxulmuşdu. Hə, biz polisə xəbər verdik, o da təcili yardıma zəng elədi. Təcili yardım maşını gəldi, qadını xərəyə qoyub apardılar. Bəli, arzulu bu şəkildə olacaq. Tapşırıq ki, hansı cümlələri mətnində fərqləndirilmiş hissəyə əlavə etsək, mövzudan kənara çıxmış olarıq. Fərqləndirilmiş hissələri biz artıq bildik ki, hansıdır? Baxın, bu göy hissələr fərqləndirilmiş hissələrdir. Ola bilər fərqləndirilmiş hissələr, bəzən qalın hərflərlə yazıla bilər, qalın qara, bəzən sözlər əyri formada yazıla bilər ki, tez hiss olunsun fərq və yaxud da bu şəkildə gördüyünüz kimi göy rənglə fərqləndirə bilərlər. Deməli, biz bu cümlələrdən hansını fərqləndirilmiş hissəyə əlavə etsək, mövzudan kənara çıxmış olarıq. Təcili yardım maşını tez gəldi. Parkda çoxlu karusellər var idi. Mənim çantam çox ağırdır. Mən qadına su verdim. Sizcə bu cümlələrdən hansını fərqləndirilmiş hissəyə əlavə etsək, mövzudan kənara çıxmış olarıq. Deməli, təcili yardım maşını tez gəldi. Bəli, bu bizim fərqləndirilmiş hissəmizə aiddir. Çünki orada təcili yardımın gəlməyindən danışır ki, ola bilər tez və ya gec gələ bilər. Deməli, parkda çoxlu karusellər var idi. Bəli, əgər parkdan danışırıqsa, uşaqlar orada gördüyü karusellər haqqında deyə bilər ki, parkda çoxlu karusellər var idi. Mənim çantam çox ağırdır. Bunun isə mətnimizə heç bir aidiyyatı yoxdur. Mən, yəni ki, mətnimizin həmin fərqləndirilmiş hissəsinə aidiyyatı yoxdur. Mən qadına su verdim. Bəli, ola bilər ki, qadına kömək eləmək üçün onlar öz sularından qadına verə bilərlər ki, bu da uyğundur. Deməli, C variantı fərqləndirilmişsə aid deyil. Tapşırıq D. Hansı başlıqlar mətnin məzmununa uyğundur? Fikrinizi əsaslandırın. Burada başlıqlar verilib. Xeyirxah oğlanlar, küləkli payız səhəri, dərsə gedikən şagirdlər, parkda istirahət. Yəni siz bu mətni, bu başlıqlardan hansını mətnə verərdiniz? Bunu əlbəttə ki mən deməyəcəm, bunu özünüz deyəcəksiniz. Məsələn, mən birinə deyim. Küləkli payız səhəri. Uşaqlar, sizcə payızda ətraf buz ola bilər, yer? Xeyr, ola bilməz. Ona görə də heç başlıq bizim mətnimizə uyğun deyil. Siz də mənim kimi sizə uyğun olanı seçin ki, hansı başlığı qoya bilərsiniz və fikrinizi əsaslandırın ki, niyə bunu qoya bilərsiniz. Tapşırıq E. Şəkillərə baxın, hər şəkildə uyğun mətn qurub danışın. Aha, deməli, burada birinci hissədə verilib ki, oğlan yerdən pul tapır. Aha, Tural məktəbin dəhlizi ilə gedirdi. O, yerdə bir manat gördü. Siz bu
Deməli, hadisəni davam elətdirəcəksiniz ki, bu hadisələrdən sonra nələr baş verə bilər? Məsələn, Tural pul tapdıqdan sonra dərsə daxil oldu. Tənəffüsdə sinif yoldaşlarından bugün kimi pul itirməsi haqqında məlumat topladı. Pulunu itirən sinif yoldaşını müəyyən edib, 1 manatı həmin sinif yoldaşına təqdim etdi. Yəni, uşaqlar, ağlınıza gələ biləcək bu şəkildə uyğun, maraqlı hekayəni danışacaqsınız. İkinci qrup isə, baxın, burada futbol meydançasında baş verən hadisə haqqında danışacaq. Uşaqlar həyətdə futbol oynayırdılar. Bu başlıqla başlayıb davam edəcəksiniz. Eyni qayda ilə 3-cü və 4-cü qrupdakı cümlələrdən yola çıxaraq siz mətni tamamlayacaqsınız. Özünüzdə mətn quracaqsınız. Diqqətinizə görə təşəkkür edirəm.